Azərbaycan əskəri. Azərbaycan əskəri. Azərbaycan əskəri. Azərbaycan əskəri. Azərbaycan əskərinə qarşı qumbara da atdılar. Sizcə hansı adekvat addımlar atılmalı idi həmin vaxt? Hansı addımlar atılmalı idi? Onu sizə biz addımımızı atmışıq. Mən özüm də veteranam. Yəni onları yetərincə başa salmışıq da. Onlar yenə nə etsələr də yenə də əziləcəklər. Yəni elə mən istəyirəm ki, onlar biraz da qızışsınlar. Yəni biz Yerevana kimi gəlib girək. Kəssin, yəni qoy nə bilirlə eləsin. Yəni biz də bildiyimizi eləyəcəyik. İnşallah bunu demək istəyirəm ki, mən o bir dənə sözüm var. Suqovçana çatanda demişdim ki, Yerevana kimi gedərik, amma Qarabağ aldıq da. Amma bu dəfə bir dənə sözüm var ki, əgər ermənilər yenə başqa bir şeylə eləsələr, mən söz verirəm ki, Yerevanda bütün Ermənistan işğalını şərəfinə içəcəm. Erməni terrorçuları tərəfindən Azərbaycan postuna qumbara atılması ilə bağlı xəbər ölkə gündəminə də qumbara qədər böyük təsir göstərdi. Sosial şəbəkələrdə, mediada məsələ geniş müzakirələrə səbəb oldu. Bununla bağlı bir çox millət vəkili də öz mövqeyini bildirdi. Kanal 13 olaraq məhz bu mövzuda Bakı şəhəri əhalisi arasında sorğu keçirdik. Sizcə son zamanlar artan insidentlərin səbəbi nədir və Azərbaycan əskəri nə etməlidir? Bu Rusiyanın təxribatıdır və Rusiya özü maraqlıdır ki, bölgədə belə münaqişə olsun və onlar uzun müddətdir bu yaramaz siyasətlərin burada davam elətdirsinlər və Azərbaycan əskəri də həm Şuşada o məlum separatçının hərəkətinə cavab olaraq o yerindəcə güllələməli idi və Azərbaycan siyasi hakimiyyəti də Rusiyaya bununla bağlı öz etirazını bildirməli idi ki, o separatçı quruma yox, Azərbaycana təhvil verilməlidir və Azərbaycan məhkəmələrində cavab verilmək. Çünki hadisə Azərbaycan ərazisində baş verir və Dağlıq Qarabağda, ümumiyyətlə Qarabağda hər hansı bir dövlət struktur yoxdur. Azərbaycan əskəri ancaq əmr gözləməlidir, əmrlə yəni hərəkət etməlidir. Öz başına heç bir hərəkət edə bilməz. Erməni ömür boyu sərhədi pozub, yəni ömür boyu belə olub da biz bunu bilirik. Yuxarıdakılar qərar verməlidir, mən bilmirəm. Əlbəttə ki, torpaqlarını qorumaq üçün yəni insan hər bir şey eləməlidir. Yəni əskərdir, insandır, fərq yoxdur. Bu Azərbaycan vətəndaşı. Vətənini qorumaq üçün hər bir şey eləməlidir. Lazım olan nədirsə onu deyə verməlidir. Qarşı tərəf pozursa, biz tərəf atlamatik onu cavabını verməlidir. Cavabı verilməli idi. Çünki onlara bu dərs az olubdu. Yəni terror əməliyyatlar keçirilməlidir, başqa variant yoxdur. Valla, mənə elə gəlir ki, lazımı addımlar atılır və bizim bilmədiyimiz o qədər vacib addımlar var ki, onlar birazdan biləcək və necə ki, bu vaxta qədər fikirləşirdik ki, bunun axırı nətər olacaq, axırda bizi təəccübləndirdi. Mən elə gəlir ki, bizi yaxşı təəccübləndirəcək. Mən optimistəm o cəhətdə. Özlərini sındırmaq istəmirlərdi, anla. Elə ki, gözləmək lazımdır. Axırda cavabların şey olsa, cavabların verəcək. Əgər bizim sərhədlər pozulursa, yəni onlar bizim əsgərlərimizə qumbara atırsa, biz də onun layiqincə cavabını verməliyik də. Burada artıq söz nə deyə bilərik? Erməni kökünü kəsmək lazımdır. Kökünü. Kökünü kəsmək. Onlar 9 saat Kəlbəcərə babaq vaxt vermişdilər ki, çıxın. İndi bunlar 10 gün da ondan sonra dedilər ki, çıxın. Elə niyə bunu bəri başdan o ermənilərin promo kökünü kəsmədilər ki? Mövzu ilə bağlı kanalımıza müsahibə verən Vətəndaş Həmrəyliyi Partiyasının sədri müavini Nəsimi Şərəfxanlı bildirir ki, baş verən hadisələrlə bağlı ən böyük məsuliyyət bölgədəki sabitliyi bərqərar etməli olan Rus sülhməramlılarının üstünə düşür. Baş verən hadisələrin bəziləri Azərbaycan Respublikasının ərazisində baş verir və Qarabağda Rus sülhməramlılarının nəzarətində olan ərazilərdə erməni hərbçilərinin törətdiyi təxribatdır və bu məsələdə təbii ki, ən böyük məsuliyyət bölgədə sabitliyi və atəşkəsi öz üzərinə götürmüş, üzərinə sülhməramlı missiyası adını qoymuş Rus hərbçilərinə aiddir. Burada baş vermiş hər hansı bir təxribatın qarşısını almaq, bu təxribatçıları cəzalandırmaq birbaşa Rus hərbçilərinin vəzifəsidir. Amma təəssüflər olsun ki, son baş verən proseslər göstərir ki, nəinki Rus hərbçiləri ərazidə qalmış erməni separatçı hərbçilərini cəzalandırmaq, hətta onlarla həmrəylik, onların himayədarı rolunda çıxış etmək missiyasını yerinə yetirirlər. O belə düşünür ki, Azərbaycan tərəfi məsuliyyətinin öhdəsindən gələ bilməyən sülhməramlılara qarşı sərt addım atmalıdır. İndiki situasiyada Azərbaycan təbii olaraq bütün hallarda öz ərazisini də antiterror əməliyyatları aparmaq hüququnu özündə saxlayır və eyni zamanda bu müddət ərzində sülhməramlı missiyasını lazımınca yerinə yetirməyə və özünü sülhməramlı yox, daha çox erməni havadarı kimi göstərən Rus hərbçilərinə Azərbaycandan çıxıb getmək üçün qapını açmaq hüququnu özündə saxlayır.
Ona görə mən düşünürəm ki, həm Azərbaycan ictimaiyyəti, həm Azərbaycan siyasi qüvvələri, Azərbaycan ziyalıları və ilk növbədə Azərbaycan hökuməti bu məsələdə sərt təpkisini göstərməli, həm Kreml, həm də İrəvan qarşısında 10 noyabrda götürülmüş öhdəlikləri yenidən xatırlatmalı və onların yerinə yetirilməsini tələb etməlidir. Nəsimi Şərəfxanlı Azərbaycan əskərlərinə qumbara atan təxribatçının isə cəzalanmayacağını yəqin edir. Baş vermiş hadisə Rus sülh məramları ilə Azərbaycan hərbçilərinin birgə xidmət keçdiyi dəhlizdə baş vermişdi və həmin təxribatçı şəxs tutulmuşdu, həbs olunmuşdu. Azərbaycan hüquq mühafizə orqanları bu arədə cinayət işi qaldırıb müvafiq bəyanat vermişdilər. Amma sonraki proseslər göstərir ki, Rus sülh məramları həmin təxribatçını Ermənistana təhvil veriblər və ondan sonra da baş verənlərə əsasən düşünmək olar ki, o təxribatçının cəzalanmasını gözləmək olmadı. Çünki artıq bəzi erməni ictimai təşkilatları ona mükafat ayrılırlar, onun haqqında qəhrəman imici formalaşdırırlar və bütün bunlar onu göstərir ki, erməni cəmiyyəti hələ də Azərbaycanla barışmaq, Azərbaycanla sülh şəraitində yaşamaq düşüncəsinə malik deyil və bu proseslərin sonu ya yenidən erməni cəmiyyətinin başına yeni bir dəmir yumruğun vurulmasına ya da ki, Azərbaycanın Ermənistanda Ermənistanı bütün iqtisadi və siyasi sıxıntılara məruz qoyub, onları əvvəl-axır bölgədə ya sülh şəraitində yaşamaq mümkündür ya da yaşamamaq yolu var, həqiqətini anlatmalıdır. O həmçinin Azərbaycan tərəfinin götürdüyü öhdəliklərə sadiq qalaraq sülh tərəfdarı olduğunu, lakin Azərbaycanın suverenliyi üçün hərbi əməliyyatların da lazım olduqda keçirilə biləcəyini deyir. Azərbaycan antiterror əməliyyatları hüququnu hər zaman özündə saxlayır. İstəyir bu Qarabağ ərazisində olsun, istəyirsə xaricdən Azərbaycan ərazisinə qarşı yönəlmiş hər hansı bir təhlükəyə. Mən düzdür, Azərbaycan ictimaiyyətində belə bir düşüncə var ki, antiterror əməliyyatları dərhal keçirilməlidir, amma Azərbaycan yenə də özünün götürdüyü öhdəliklərə sadiq olmasını göstərir və beynəlxalq birliyə də onu göstərir ki, biz müharibədən, hərbdən daha çox sülhün tərəfindəyik. Yox, bu sülh Azərbaycanın suveren hüquqlarının tapdanmasına və suveren hüquqlarının pozulması hesabına başa gələcəksə, sözsüz ki, bir daha Azərbaycan hərbi əməliyyatlara başlayacaq, mütləq başlayacaq.